Qədim Yahudi xalqının Azərbaycanda məskunlaşma tarixi eramızdan əvvəllərə gedib çıxır. Bugün müqəddəs odlar yurdunda onların sayı xeyli azalsa da, onların Azərbaycan tarixində, mədəniyyətində və taleyində yeri həmişə var, həmişə böyük olaraq qalmaqdadır. Əgər Yahudi Xəzər İmperatorluğunu da buraya əlavə etsək, onda böyük İudeyanın, Xəzər evladlarının bütün tarixi nailiyyətlərinə indiki İsrail və Azərbaycan xalqları ortaqlıq etmişlər. Atəşpərəsliyin hökm sürdüyü odlar yurdunda onlar özlərini sərbəst hiss edirdilər. Atəşpərəslik bir dini ehtiqat kimi başqa dinləri sıxışdırmamışdır. Azərbaycan yəhudləri Assuriya çarları tərəfindən əsir alınmış əvvəlcə Assuriyada, sonra isə Midiyada məskunlaşmış qədim yəhudlərin varisləri hesab edilir. Buradan yəhudlər Assuriya öz qüdrətini itirəndən sonra eramızdan əvvəl 720-ci ildə Çar Salmansar dövründə indiki Azərbaycana, Gürcüstana və Dağıstana köçüb gəlmişlər. Azərbaycanda onlar İran hökmdarlığı dövründə indi də danışdıqları tat dilini mənimsəmişlər. Lakin bu dildə qədim yəhudi, Bibliya və qonşu ləzgi xalqlarının, xüsusən də türklərin dillərindən alınmış çoxlu sözlərin qarışığı var. Bundan başqa onların danışıq dilinə çoxlu xaldey sözləri və xeyli talmud ifadələri daxil olmuşdur. Azərbaycanın başqa xalqları ilə ünsiyyətdə isə türk dilindən istifadə ediblər. Dildən başqa əsrlər boyu yəhudilər tatların, türklərin və ləzgilərin adət ənənələrini və həyat tərzlərini mənimsəmişlər. Lakin buna baxmayaraq, öz yəhudi dinlərini, qədim yəhudi adlarını, qədim yəhudi adət ənənələrini və semit tiplərini qoruyub saxlaya bilmişlər. Yəhudilərin Azərbaycanda məskunlaşdığı yerlər əsasən Quba, Şamaxı, Bakı və Gəncəbasar şəhərləri olmuşdur. Xəzər və Qara Dəniz arasındakı ərazidə Böyük Xəzər xaqanlığında yəhudi dini bir müddət rəsmi din olduğundan Azərbaycanda yəhudiliyin çox böyük rolu olmuşdur. Azərbaycan adının özünün də kökündə Xəzər-Becan hissələri heç də təsadüfi deyildir ki, keçmiş SSR-də uzaq şərqə, Sibirə sürgün olunan yəhudilər özlərinin yeni məskənlərinin də adını birə Becan qoymuşdular. Azərbaycan Xəzər yəhudi mədəniyyətinin ən böyük qollarından biri də Göyçay yəhudiləridir.